2 otaq, 3 artırma. Mənzilimiz satışa çıxdı, 66 min manata deyilir. Mənzilimiz 12 nömrəli məktəbə yaxın ərazidə yerləşir. 5 mərtəbəli binanın birinci mərtəbəsində 2 otaq, 3 artırılma, 60 kvadrat metrə yaxın yaşayış sahəsi olan tam təmirli bir mənzildir. Kombi sistemi, mətbəx mebeli var, mənzildə qalır. Bir daha təkrar edirəm, 12 nömrəli məktəbə Güllübağa yaxın ərazidə 5 mərtəbəli daş binanın birinci mərtəbəsində 60 kvadrat metrə yaxın 2 otaq, 3 artırma. 3 artırma dedikdə, yəni ki, mətbəx keçirilib balkona, 3 otaq kimi hal-hazırda istifadə olunur. Hətta deyərəm 4 otaq kimi də istifadə eləmək olar. Çünki mənzilin kvadratı çox genişdir. Leningrad tipli binadan genişdir. Mənzilimiz kombi sistemi ilə, mətbəx mebeli ilə birgə satılır. Qiyməti 66 minə deyilir. Real alıcı ilə razılaşma olacaq. Nömrəmiz görsənir, əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Bir də onu qeyd eləyim ki, mənzilə aid torpaq sahəsi var. Hansı ki, mənzilin arxa balkonuna yaxın yerdədir. Onu da istifadəsinə veriləcək. Kim alsa, ev sahibinin istifadəsinə veriləcək.